Siz Bakı Ev Evladı kanalına bakırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalanda tam mərkəzdə Təzə Bazarın yanında, Misir Parkının yanında yeni bir həyət evi çəkib təqdim edirəm. Videonun sonuna qədər izləyən bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Evimizin çöl fasad görünüşüdür. Şəxsi istifadə üçün tikilib. 5 otaqdan ibarətdir. Alt hissəsində yaşayış olmadığı üçün artıq veşlər yığılıb, qapısı bağlıdır. Gördüyünüz kimi doldu. Veşlər var. Belə bir həyəti var. Qarajına da sərbəst şəkildə maşın daxil ola bilir. Sənəd tam mülkiyyət kupçadır. Quruq cüddaşla tikilib evimiz. Həyət yanı sahəsidir. Kombisi var. Qaz su işıq daimidir. Və keçək evin içinə. Evin içi ilə daha ətraflı tanış olaq. Yəni birinci mərtəbənin giriş hissəsi bu qapıdandır. Qapısı hal-hazırda bağlıdır. Qeyd etdiyim kimi artıq veşlər var içində. Girib çəkə bilməyəcəm. Ümumi 5 otaqdan ibarətdir. Həyətini bir daha çəkib göstərirəm. Küçəsi asfalt küçədir. Həqiqətən də yerləşmə yeri çox yaxşı bir yerdə yerləşir. Bura evimizin ikinci mərtəbənin giriş hissəsidir, koridor hissəsi. Səliqəli bir evdir, gördüyünüz kimi. Koridorunu görürsünüz. Koridorun baş tərəfində belə bir geniş, böyük qonaq otağı yerləşir. Qiymət də videonun sonunda qeyd olunacaq. Yerləşmə yerinə görə qiymət deyiləcək. Yəni, həqiqətən də çox yaxşı yerdə yerləşir. 2 nömrəli, 9 nömrəli məktəb də çox yaxındır. Burada digər böyük yataq otağı yerləşir. Qeyd etdiyim kimi, quruq cüddaşla tikilib. Çox səliqəli, hazır, köç yaşa bir evdir. Burada isə digər yataq otağı yerləşir. Qeyd edim ki, bütün otaqların pəncərəsinin qarşısı hər biri açıqdır. Gün işığı düşür. Və burada yerləşir mətbəx. Mətbəxdə kifayət qədər geniş ölçüdədir. Mətbəx mebeli və kombi qalacaq evin içində. Qiymət real alıcılara siz indirim nəzərdə tutulub. Əlavə, mən evlə bağlı nə sualınız olsa, nömrə alacaqsan, şurub ətraflı məlumat alıb, gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın.